Hər birinizə Mərdəkandan salamlar. 610 min manata 250 kvadrat 7 sotun içində yerləşən bu evin təqdimatına gəldik. Giriş tərəfini göstər, gedək evin daxilində göstərək sizlərə. Videomuza bol-bol like qoyaq. Bu videomuzu keşfətə salaq. Sizin də canınız qurtarsın, mənim də canım qurtarsın. Ha, düşmür videolarım keşfətə. Bu nə olan şeydir? Mərdəkanda 7 sotun içində 250 kvadratlıq sizlərə bir dənə ev təqdim eləyirəm. İndi yavaş-yavaş bu evi gəzək. Tam ətraflı videonu görmək istəyirsinizsə YouTube səhifəni də yerləşdirəcəyik orada. Girib orada baxa bilərsiniz. Ya Allah, başladıq. İndi də evin birinci mətbəxini görürsüz. Evdə iki dənə mətbəx var. Gəlin indi ikincisini də sizlərə göstərəcəm. Bu da gördüyünüz kimi evin ikinci mətbəxidir. Bunu da təqdim edeyim sizlərə. Birinci yataq otağı, sanitar qovşağı yanında, ümumi sanitar qovşağı və ikinci yataq otağı. Davam eləyək. Çamaşırxanasına bax. Burada evdə kimsə etsə tapmaq olmaz. Üçüncü yataq otağı və özünün sanitar qovşağı və qardırobu. Qəşəngdir ha, maşallah. Hər kimə nəsib olacaqsa xeyirli uğurlu olsun. Dördüncü yataq otağı və özünün sanitar qovşağı və dolab otağı var. Allah xeyir versin. Çox gözəl.